Əziz oxucular, bugün sizinlə vətənpərvərlik ən ülvi hissir başlığında söhbət aparıram. Söhbətimi Prezidentimiz Cənab İlham Əliyevin sözləri ilə başlamaq istəyirəm. Dağlıq Qarabağ bizim əbədi torpağımızdır, tarixi Azərbaycan torpağıdır. Biz onu istənilən yolla, istənilən vasitə ilə işğaldan azad etməliyik. Ona görə də iqtisadiyyat daha da inkişaf etməli, daha güclü ordu yaranmalı, gənclərimiz hərbi vətənpərvərlik ruhunda daha yüksək dərəcədə tərbiyə olunmalıdır. Bugün müqəddəs torpaqlarımız oz alov içindədir. Torpaqlarımızın 20% düşmən ayağı altındadır. Bu torpaqları düşməndən təmizləmək üçün gənclərin düşmənə qarşı mübarizə əzminin artırılması, onların hərbi vətənpərvərlik ruhunun gücləndirilməsi günümüzün ən aktual mövzusudur. Xalqımızın vətənin qan yaddaşı olan Qarabağ müharibəsi soyqırımı ağrılarını soyutmaq, düşmənlərimiz üzərində qələbə qazanmaq üçün bugün bizə vətəni sevən, onu qorumağı bacaran, eyni zamanda savadlı gənclər daha çox lazımdır. Vətənpərvərlik vətənə, doğma torpağa, xalqa, onun dilinə, adət-ənənələrinə, mədəniyyətinə məhəbbət deməkdir. Əsl vətəndaş vətənin içində gəzən yox, vətənin özünü öz içində gəzdirəndir. Çünki vətən hər şeydən ucadır. Bunu hər bir kəs dərk etməli və bilməlidir.